Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Məşhur cütlük klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu və aktrisa Aysel İbrahimlidən xəbər var. Bir.az xəbər verir ki, Hüseyin sosial media hesabında yeni fotosunu paylaşıb. Fotoda onun həyat yoldaşı Aysel də yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Qeyd edək, Hüseyin aktrisa Aysel İbrahimova ilə ailə qurub. Həmin fotoları təqdim edirik. Buyurun, izləyin.